Toylarda, şənliklərdə aparıcılıq, çalğıçılıq, fərdi foto, video xidmətləri göstərənlər, çəkməçi, ev qulluqçusu, dayə, fərdi sürücü və s. bu tip işçilərlə, yəni fərdi əməklə məşğul olan şəxslər vergi öhdəliklərinə aylıq sabit vergi şəklində ödəyəcəklər. Bu haqda Qəbələ 10 saylı ərazi vergilər idarəsində sabit verginin ödənilməsi haqqında qəbzin təqdim edilməsinə həsr olunmuş tədbir keçirilib. Bildirilib ki, sabit vergi fərdi şəkildə fəaliyyət göstərən fiziki şəxsin gəlirindən və dövriyyəsindən asılı olmayaraq ödədiyi dəyişməz vergi məbləğidir. Sabit verginin ödəyicisi olan fiziki şəxs vergi orqanında uçota alınmayıbsa, qeydiyyatda olduğu ərazinin vergi orqanına müraciət etməli və vöyün almalıdır. Tədbirin sonunda sabit verginin ilk ödəyicilərinə xüsusi formalar təqdim edilib. Görüşümüz də məqsəd vergi ödəyicilərini maarifləndirmək, onları vergi uçotun aparılması tətbiqində gələcəkdə mövcud uçot qaydalarına bağlı maliyyə sanksiyalarına məruz qalması üçün qabaqcadan maarifləndirici tədbir olaraq həyata keçirir. Ənənəvi olaraq belə görüşlərimiz İsmailli, Oğuz, Qəbələ rayonlarında vaxtaşır olmuşdu. Bu gün də növbəti